Manaf Ağayevin bu şou biznes əhlində güvəndiyi 3 insanın adını çəksin ki, hər tərəfli mən ona güvənirəm və şou biznesdə əsl dost var. Yox, var, nə yoxdur? Düzdür, azdır. İlk üçlüyü mənə deyin. Azdır, onu qoy 4 eləyim də, düz gəlmir axı. Hə. Çox eləyə bilərim, amma məndə bir 8-9 dənə yaxın güvəndiyim şou biznesdən gedir söhbət. Belə bilirsən ki, mənim heç kimi mən qədər dost olanməz. Hə. Amma şov biznesdə çox azdır da, bir 6-7 nəfər bax güvəndiyim, birinci Nüşabər Əsgərli, ikinci Vasif Məhərrəmli, 50 dəfə sınaqdan çıxan Ədalət Şükürov, Nadir Qafarzadə, İzzət Bağırov, Nasbəli Dostəliyeva. Bax bunlara mən çox güvənirəm də, yəni deyərəm evindən çıx, evindən çıxar. Yəni belə güvənirəm, bəlkə də yanılacam. Amma bir neçə dəfə sınaqlardan keçiblər də. Bir insanın da adını gözləyirdim, amma çəkmədim. Kimin? Nazənin. Nazənin də olar. Yox, çoxdur. Siz dediniz, üçün çək. Hələ mən... O da nəsə ilk üçlüyü də görürdüm. Yox, o da var, o da var. Mətanət Əsədova mənə ürəyinlə verər. Kim onu necə tanıyır, tanısın. Amma mənim üçün ölümə də gedər o qız. Görsən, yadımdan çıxmışdır. Yəni, çünki gözləmədiyim vaxt dedin. Çünki Mətanət çox yaxşı qız.